Tovuz rayonunun Dondarkuşlu kendinde 21 Noyabr tarihinde itkin düşmüş 10 yaşlı Nermin Şerif kızı Guliyeva ile bağlı yeni detaylar məlum olub. Bir qaz oxu az istinadən xəbər verir ki, bazar ertəsi axşamı kızın cansız bədəni düz onun evinin qarşısına atılıb. Hüquq mühafizə orqanlarından bildirilib ki, cinayətkarlar 10 yaşlı kızı yandırıblar. Alovu qonşular görüb, dərhal yanğını söndürüblər və qonşular öldürülmüş Nərmini tanıyıblar. Bu haqda onun valideynlərinə və polisə bildiriblər. Hələlik qətillə bağlı heç kim saxlanılmayıb. İlkin olaraq qızın öldürülməsi ilə bağlı bəzi qohumlarından şübhələniblər. Qızın meydinin qalıqları tibbi ekspertiziya edilməsi üçün xəstəxanaya göndərilib. İlkin versiyaya görə qatil qurbanı alçaldıb. Bundan öncə güman edilirdi ki, qız yol nəqliyyat hadisəsinin qurbanı olub. Fakt üzrə araşdırma aparılır.